4 yaşlı Məryəm Hüseyninin qətli yetirilib quyuya atılması ilə bağlı uşağın atası Talih Allahyarov barəsində cinayət işi başlanılıb. Baş prokurorluğun mətbuat xidmətinin prokuroru Aynur Əfəndiyeva Qafqazinfonun sorğusuna cavab olaraq bildirib ki, hadisə ilə bağlı Xəzər rayon prokurorluğunda Cinayət Məcəlləsinin 126.3 və 133.2.4 maddələri ilə cinayət işinin istintaq aparılır. Əzab vermə xüsusatı ilə bağlı uşağın atası Talih Allahyarov şübhəli şəxs qismində saxlanılıb. Qeyd edək ki, istintaq ilkin olaraq belə nəticəyə gəlib ki, 4 yaşlı qızı onun qonşusu 32 yaşlı Mansurov Mehman Malik oğlu qətlə yetirib. O, balaca qızı qətlə yetirib quyuya atandan sonra üzərinə torpaq və daş ataraq iz itirməyə çalışıb. Hadisə ilə bağlı danışan qızın atası Talih Allahyarov bildirib ki, o qızı Məryəmi yanvarın 23-də qonşuya təhvil verərək işə gedib. Geri qayıtdıqda isə qonşu uşağın onlarda olmadığını deyib və həmin gündən Məryəm itkin kimi axtarışda olub. Talih Allahyarov ötən gün ATV-nin Bizim Nəsən proqramında canlı yayım zamanı saxlanılıb. Əlavə məlumat veriləcək.